Bugün günəşli platformasına baş vermiş fəlakətdə itkin düşən neftçilərin ailələri Prezident Administrasiyasına və Sokar Neft Şirkətinə gediblər. Onların tələbləri itkin düşən yaxınlarının tapılması idi. İddia edirlər ki, bu yöndə heç bir iş aparılmır. İtkin düşən neftçilərin ailələriyik. Nərazı axtarışlardan. Axtarışlardan nərazı dövrüyü vafşı getmir. Bir var gedə, deyək ki, zəifdir. Axtarışlar getmir. Hələ biz 2 ay yarımdır. Rövnə Abdullayevin qabrına düşənmirik. Fəhləsi itib, olubdur. O soranın davasıdır o. Ki, kimdə günah olubdur, təbii fəlakətdir, yoxsa qaz sızması olubdur. O soranın davasıdır. Axtarışlar üzə çıxmır, fəhləsinin ailəsiylə görüşmür ki, dərdimizi deyək. Biz ortada tək qalmışıq. Bilmirik dərdimizi kimə deyək. İndi bilmirik, bizi qəbul edəcəklər, eləməyəcəklər. Prezidentimiz Mehriban xanım çalışacaq qəbula düşək. Eləcəklər, eləməyəcəklər, amma bərabaşdan burdan da sözümüzü deyirik. Ki bizim ancaq sizə arxayın olub gəlmişik. Bizim arxamızda durun, axtarışlar getsin, tələb eləyin. 82 yaşlı anam mən evdə üzünə baxamıram. Qoy axtarışlar güclü olsun. Bizim uşaqlarımız Türkmənistanda qalıbdır. Elə şey olar, bu neftin pulu hər yerə gedib. Hər yerə. Forum birə, nətər deyim, İtaliyada nə qədər mülk alırlar. Hər şey neftin pulu gedib, bu da neftin üstündə olubdur da. Öz uşaqlarımızda kiməndə olmayıbdır ki? Bunlar iş başında olub, ona görə də bunların axtarılması gücləndirilməlidir. Türkmənistanla, tək Türkmənistanla yox, Qazaxıstanla, Rusiyayla, bütün ölkələrlə əlaqə saxlanılmalıdır. Əvvəl-əvvəl dövlətdən tutmuş bütün rəhbərlər çıxdı ki, bir nəfər axıra kimi, axtarılan kimi, tapana kimi axtaracaq, düzdürmü? Bəhana, 2 ay yarımdır, bəhana. Mehriban xanım, siz güclü xanımsınız, siz güclüsünüz. Xahiş edirik, anasız. Bu anaların gözünü yolda qoymayın. Siz nə eləsəz, siz eləyəsiniz. Prezidentimiz eləyəcəkdir. O yerdə qalanlar yox. Rövnəy Abdullayev hələ də öz axtarmalı idi bizi, özü çağırmalı idi bizi. Hələ də çağırmıyordu. Mən də xahiş edirəm, Mehriban Əliyevadan, bu başsız qadınlar, neçədən başsız qadınlar qalır. Uşaqlarımız qalır, üzlərinə baxa bilmirik. Tələb edirik ki, axtarış gedilsin. Belə axtarış olmur. Axtarış tamamilə dayanıbdır. Getmir bu şey. Nə uşaqların üzünə baxa bilirəm, nə heç nə. Qalmışam tək qadın. Elşad elə idi ki, tək idi. Bir qohum əqrəbəsi də yoxdur. Nə ana var, nə bacı var, heç kim yoxdur. Uşaqlarım qalıbdır belə. Başı dövlətdə oxuyur qızım. Özümüz yaman gündə qalmışıq. Bir maraqlanan yoxdur. Əvvəl maraqlandılar. Deputata can gəlmişdir bizim. İndi bizlə vaxtı maraqlanan yoxdur. Hələ girməyin, siz ayırsınız. Yox, demişim. Kim gəlir? Yox, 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 yox. Hara gedir? Ay xala. Bizə dedilər ki, Rövnə Abdullayevə zəng eləyiblər. İndi biz gedirik onun qəbuluna düşməyə. Oradan da gedəcək Mehriban xanımın yanına. Ancaq umudumuz bizim prezidentə, bir də Mehriban xanımadır. Vəssalam. Rövnə Abdullayev erməni kilsələrinə vaxt tapır pul verməyə. Vaxt tapır, bizə vaxt tapamır. Zəng eləyəndən sonra indi bilmirik, orada olacaq, yoxsa olmayacaq. İndi göndəriblər, olmasa təzdən bizi yenə qayıdırıq. Getdik. Gedək deyir, orada görürsün. Zəng elədilər, görürsün. İndi sən zəng elədi, sən çöldə, sən bir biləz vaxt orada niyə oturubsan içəridə? Qəbul komissiyasının müdürü. Oturubsan sən bəxti, gedib orada da oturacaq, o da kimi. Yox, sözümüz dedik ki, oradan zəng elədi prezidentin müşavirə. Kim gəlmədi orada ya? Oradan zəng elədi Rövnə Abdullayev, oradan hansısa nazirə zəng elədi ki, belə-belə təkrar olunub. İndi dedilər ki, Rövnə Abdullayev gözləyir. Kim qəbul edir? Rövnə Abdullayev bizi qəbul edir. Biz yazıq. Rayonda onun ailəsi uşağı rayonda. Fondun pulu hər yerə xaçlanır, hər yerə xaçlanır. Nə olar fondun pulu, neft fondun pulu xaçlasınlar. Təcrübəli. Adamları gətirsinlər, axtarsınlar, tapıb versinlər, torpağa tapışaq da.
Ürək xəstəliyi toxumuşum. 82 yaşlı anamın üzünə baxamıram. Mehriban xanım, ona cavab verin, sizə məktub yazın. 82 yaşlı anam. Hələsin, bacım bir dəqiqə. Bura boşaldı. Yenə bizi Allahdılar qəbul eləmədilər, biz oturmadıq. Oturmadıq, təzdə prezident aparatına gedirik. Gəlin. Əsmirə xanım, nə dedilər sizə? Qəbul eləmədi, yenə Rövnə Abdullah gəlmədi. Yenə qaçdı, gizləndi. Qaçdı, gizləndi, qəbul eləmədi. Bilsiniz kimdir gizlənən? Günahı olan da gizlənən. Günahı var ki, gizlənən. Var ki, gizlənən. Olmasa, niyə gizlənən? İntəzə biz prezident aparatını yaradık. Düz demişəm, cinayətkardır, cinayətkarın da başçısıdır. Bandadılar bunlar burada. Cinayətkar bandadılar. Xalit Məlim üzümlə dedə görmək olar. Adı vermək olmaz bunlara. Cinayətkarın başqa adı varsa deyil qəbul edirlər. Heç nə qəbul eləmirlər. Yola verirlər. Gəl, yarın yox görüşməyə, gəl. Öçəm, bizə yazıq gəlsin də Allahın bir erməni ki, səslə deyil, Allahın yolunda verilmişəm. Allahın yolunda bizə bak kömək eləsin. Allaha da xoş gedər. Meçidə gedib günah yumaqla dölü ki. Döyə, döyə, döyə.